3 mart tarixi həm də Osmanlı-Rusiya müharibəsinin başa çatdığı gün kimi tarixə düşüb. 1878-ci ilin bu günü Rus imperiyasının Osmanlıya olan ərazi iddiası üstündə başlanan müharibə San-Stefano sülhünün imzalanması ilə sona çatıb. Osmanlının məğlubiyyəti ilə nəticələnən müharibədə Osmanlı Kars və Ərdahanı itirib. Həmçinin Balkan yarımadasında nəzarət də Osmanlı imperiyasının əlindən çıxıb.